Dostlar, hamınızı salamlayıram. Bir daha kanalımızda. Bugün yine toyuqlar haqqında danışacaq. Bırakmışam biraz hava alsınlar. Demek dostlar, yəqin ki sizin de başınıza gəlib. Və çəkirəm ki bu mövzunu bugün istəyirdim müzakirə edeyim. Çünki əksəriyyətinizin başına bu gəlir və belə deyə, videolarda, kommentlərdə yazırsınız, WhatsApp'a səsli mesaj göndərənləriniz də olur. Cücələrimiz yeyir, amma kökəlmir və ya yeyir, arıqlayır. Yem yaxşı yediyi halda arıqlayır. Bu il bu da mənim başıma gəldi dostlar. Mən elə bilirdim ki, yayla əlaqədərdi, isti ilə əlaqədərdi, amma çox təəssüf ki, bu başqa bir şeymiş. Çünki isti ilə əlaqədar olsaymış, toyuqlar yem yeməməliydilər, amma yeyirdilər, iştahları yaxşı idi, amma kökəlmirlər, ağırlıqları yoxdur. Baxın, məsələn, brahmalar. İndi əlimə götürsəm, quş kimidir. Tükü var, başqa heç nə. Mən bunu bizim baytarla maraqlandım, yəni məsləhətləşdim. Və burada göstərəcəm, baxın. Nəcisləri, belə deyilə, peyinləri karicini verəyədədir. Dostlar, koksidioz. Mən elə bilirdim, koksidioz torpaqdan, yəni cücələr ki, yeni torpaqla təmasa keçir və ya torpaqdan nəsə yiyir, onunla əlaqədar olur. Amma sən demə, koksidioz yem ilə də keçə bilirmiş. Yəni, yemi dəyişəndə də bu baş verirmiş. Mən bunu bilmirdim. İndi yəqin ki, sizin də başınıza gəlib, sizin də belə deyə, təcrübəniz var. Kommentlərdə bölüşməyinizi xahiş edirəm sizinlə. Ki, belə bir şey başınıza gəlibmi və heyvanlarınızın peyinləri bu rəng olurmu? Mən demək, Zulin dərman var, koksidioza qarşı. Onu istifadə edirəm. Amma çox təəssüf ki, istifadə edirdim. 3 gün, 4 gün müalicə olunurdu. Hər şey yaxşı idi, amma sonra baxırdım ki, yenidən nəcisləri, peyinləri karicinividir və yəni, toyuqlar əmələ gəlmirlər. Mən baytarımla məsləhətləşəndə belə üzə çıxdı ki, mən hər dəfə bu yemi ki dəyişirəm. Məsələn, bir dəfə şəkər yemi verirəm. Şəkər yemindən sonra arada buğda verirəm. İsladılmış buğda, arpa verirəm. Bunlar hamısı təsir eləyir və koksidiozun yaranmasına zəmin yaradır. Ki, belə dedilər mənə, böyük ihtimal da ki, bu doğrudur. Çünki mən bütün bu yay boyu mən bu heyvanların böyüyürdü, amma çəkiyə gəlmirdilər. Böyük ihtimal ki, elə səbəb də buymuş. Siz də ehtiyatlı olun, dostlar. Belə bir şey görərsinizsə, mütləq müalicə eləyin. Koksidioza qarşı və ya hər hansı bir infeksiyaya qarşı. Çünki bu heyvanları, belə deyək də, immun sisteminin çox zəifləməsinə gətirib çıxarır. Çünki elə bu yeyir, amma nə cana gəlmir, nə bir şey və xəstəlik də olan kimi sırazı tutur. Belə dostlar, bunu istəyirdim bugün sizə müzakirə eləyək. Çünki mən elə bilirdim, koksidioz ancaq, belə deyək, torpaqla təmasda olur. Bir partiya müalicədən sonra bu baş vermir. Amma sən demə, toyuq yumurtaya düşənə qədər, yəni heyvan artıq yumurtaya düşüb toyuq olana qədər o koksidiozun tutma ehtimalı var və bu ancaq torpaqla olmur, yemi dəyişəndə də olma ehtimalı böyüdür. Baxın, görürsünüz, bax, nəcis karışın rəyində. Demək ki, yemdə tez-tez dəyişmək elə də yaxşı bir şey deyilmiş. Bir yemə öyrəşdirmək və o yemi vermək lazımdır. Və əgər belə deyək də, bir yem vermək istəmirsinizsə, ki istəyirsiniz yeminizin tərkibi zəngin olsun, vitaminlərlə qarışdırırsa, bunu əvvəlcəndən eləmək lazımdır.
Məsələn, yem porsiyonunu düzəldirsiniz, məsələn, qarğıdalı, buğda, arpa və ya soya, semiçka jımıxı və ya məsələn qarışdırırsınız. Bunların hamısını qarışdırın, yem halına düzəldin və ondan sonra ancaq o yemi verin. Yəni yemi dəyişməyin, başqa bir yem verməyin. Çünki başqa yemə keçən kimi bu koksidiozun tutma riski yenə də yüksək olur. Ona görə çalışmaq lazımdır əvvəlcədən porsiyalar şəklində qatmaq, bir yem düzəltmək və heyvanlara ancaq o yemi vermək lazımdır. Belə dostlar, özünüzdən müğayət olun. Yəni sizdə də heyvanlarda bu arıqlama müşahidə eləsəniz və görsəniz ki, yeyirlər amma çəkiyə gəlmirlər və nəcisləri kariçnevidir, bilin ki, bu koksidiozdur. Baytarınızla məsləhətləşin və düzgün müalicə inşallah aparın. Mən Zulin bir də Tiktonikdən istifadə edirəm. Bir də yemlərinə Bromaseptol. Həmin o müalicə müddətindəki 5 gün eləyirik, bunu eləyirik. Sizin baytarınız ola bilər başqa bir şey məsləhət görər. Ona görə belə bir hal olduqda mütləq baytara müraciət edin. Belə dostlar, özünüzdən müğayət olun. Növbəti videolarda görüşərik inşallah.